Bataqlıqlarda yaşayan quşlar kütləvi halda ağaclarda yuva qurublar. Bu hadisə Masallının Viləş kəndində qeydə alınıb. 2 hektarlıq ərazidəki palıd ağaclarının demək olar ki, hər birində ona yaxın vağ yuva quraraq bala çıxarıb. Sakinlərin dediyinə görə bu meşəlikdə təxminən 1000-dən çox ağac var və hər bir ağacın da üstündə bir 5-10 yuva var. Yəni quşların yuvası var və yəni el dili ilə desək buna vağ quşu deyirlər. Yəni vağ quşlarının yuvası var. Hər yuvada da bir 8, 10, 15 yəni quş olduğunu nəzərə alsaq, hardasa buralarda yəni 10 minlərlə vağ quşunun məskunlaşdığını demək olar. Adətən dəniz və bataqlıq ərazilərdəki həşərat və kiçik balıqlarla qidalanan vağların yaşayış məntəqələrinə yaxın ərazilərdə məskən salmaları nadir hal hesab olunur. Kənd sakinləri deyirlər ki, bu çox güman ki, çöl quşlarının su bataqlıq ərazilərdə yem bazasının tükənməsi və ya yuva qurmaları üçün münasib şəraitin məhdud olması ilə əlaqədardır. 47 ildir burada yaşayıram, bir də bir şey görməmişim də. Bu birisi meşələrdə az miqdarda var idi bu vaq quşu. Bu kütləvi formada yaxınlaşdım, gördüm yerdə bir 50-dən 100-dən yuxarıya quş var. Təxminən 3 kilometr kənarda qoruqdur, biz ağaç qoruqdur. Dəniz quşlardır, bu burada yaşayan quşdur. Minlərdən, 10 minlərdən burada yuvası var. Vaqların ağaclarda yuva qurmalarının təhlükəli tərəfi odur ki, bala quşlar yuvadan düşüb tələf olurlar. Balalar da ki, ağacda qala bilmir, bunlar ağacdan yerə düşürlər. Ərazidə vəhşi heyvanlar var, itlər var, sahibsiz itlər var. Bu quşları tələf eləyir, öldürürlər. Vağlar ərazidəki həşəratlarla qidalanırlar. Mütəxəssislər də vağ quşlarının yaşayış məntəqələrinə yaxın yerlərdə məskunlaşmasını, onların bu ərazilərdə geniş yem bazasının olması ilə əlaqələndirirlər. Bu illəri taxıl fəslinə əlaqədar olaraq demək olar ki, bu ərazilərdə çərt çəkimlərin həddindən artıq çox inkişaf elədiyinə görə, olduğuna görə bu növ quşların bu ərazilərdə asanlıqla əlverişli qida şəraiti olduğuna görə həm burada qidalanması, həm də yuvanı burada özləri üçün yaxın məsafədə olduğu qurmaları özləri üçün bir əlverişli şərait hesab edirlər. Hazırda Viləş kəndindəki kiçik palıd meşəsində vağların 3 növü məskən salıb. Payız aylarında isə bu quşların əksəriyyəti digər ölkələrə miqrasiya edəcəklər. Pərvanə Nəhmədqızı, Rövşən Məmmədov, Səkinə Bababəyova, ASTV Xəbər.